Salam əziz abituriyentlər, bu videoda sizə ADA Universitetinin elektron ərizə formasını doldurmağı izah edəcəm. Əvvəlcə daxil olursunuz ADA Universitetinin saytına ada.edu.az/apply. Yeni səhifə açılır, buradan isə click here düyməsini sıxaraq növbəti səhifəyə keçid alırsınız. Son olaraq isə first time user account creation düyməsini basaraq başlayırsınız qeydiyyatdan keçməyə. Burada login, create a login ID, yəni istifadəçi adınızı yazırsınız. Biz burada bu video nümunə xarakterli olduğu üçün biz hər hansı bir ad qeyd etmirik. Ad, PIN isə 6-15 arası rəqəmdən ibarət olmalıdır. Siz bura telefon nömrənizi və yaxud da ki, hər hansı bir nömrəni yaza bilərsiniz. Artıq başlayırıq qeydiyyatdan keçməyə. Application type olaraq undergraduate application seçirik, yəni bakalavrların ərizəsi və continue düyməsini sıxırıq. Admission term 4-2018, first time olaraq adınızı yazırsınız, last name olaraq soyadınızı yazırsınız və fill out application düyməsini basırsınız. Ərizə formamız 8 bölmədən ibarətdir. Hər bir bölməni doldurub növbəti bölməyə keçid alırsınız. İndi başlayırıq biz ümumi məlumatlarımızı doldurmağa, yəni general information. Daha öncə ad soyadı da qeyd etdiyim üçün bizə sadəcə olaraq ata adını istəyir. Ata adını da qeyd edirik və continue düyməsini basırıq. İndi burada bizdən hər zaman istifadə edə biləcəyimiz aktiv olan bir e-mail ünvanı istəyir. E-mail ünvanımızı təkrar təsdiqləyirik. FinCode şəxsiyyət vəsiqəsinin aşağı hissəsində sonuncu bir rəqəmi çıxmaqla 7 rəqəmdir. Biz bura hər hansı bir rəqəmi daxil edirik, 7 rəqəmdir. ID nömrəmizi daxil edirik, AZ nömrə. Cinsiyyət olaraq female seçirik, doğum tariximizi qeyd edirik. Ölkə kodumuzu daxil edirik, 994, mobil telefon nömrəmizi daxil edirik. Və continue düyməsini sıxırıq. Keçdik növbəti səhifəyə. Burada bizdən tələb eləyir, biz kontakt məlumatlarımızı, yəni əlaqə məlumatlarımızı daxil edirik burada. Yaşayış ünvanımızı daxil edirik. Küçə adı. Əhməd bəy Ağaoğlu küçəsi. Mənzil. Flat 13. City Baku. Baku seçirik. Biz hər hansı birini qeyd edə bilərik burada. Qeyd edək Xətayı. Zip kodumuz
Yəni poçt indeksimiz ölkə Azərbaycan. Ev telefon nömrəmizi daxil edirik. 2 437 32 35. Və continue düyməsini basırıq. Burada bizdən, yəni sizə zəng çatmayanda hər hansı başqa bir qohumunuzun, yaxınlarınızın əlaqə telefonunu istəyir. Biz burada bacı olaraq qeyd edirik, yaxud da ki, valideynlərinizi də qeyd edə bilərsiniz. Mobil telefon nömrəmizi daxil edirik. Və continue düyməsini sıxırıq. Burada bizdən oxumaq istədiyimiz proqramı seçirik. Bu proqram sizin Dövlət İmtahan Mərkəzində seçdiyiniz proqramla eyni olmalıdır. Fərqi yoxdur. Ola bilər ki, siz orada bir neçə proqram yazmışsınız. Birinci seçiminizi burada qeyd edirsiniz. Biz seçirik burada Law, hüquq və continue düyməsini basırıq. Test skorları, yəni imtihan nəticələrimizi qeyd edirik burada. State exam center BAXM. Nəticəmizi qeyd edirik 647. İmtihan vermişik iyul ayında və ta il 2018-ci il. Və continue düyməsini sıxırıq. Burada bizdə vətəndaşlıq məlumatlarımızı soruşur. Azərbaycan, country Azərbaycan, native language Azərbaycani və yenə də continue düyməsini sıxırıq. Document type olaraq, indi burada bizə yükləməli olduğumuz sənədlərini istəyir. Biz sadəcə 2 sənəd yükləyəcəyik, çünki bizim IELTS və ya TOEFL sertifikatımız yoxdur. National ID. National ID, indi məndə hazırda ID olmadığı üçün onun yerinə hər hansı bir sənəd yükləyirəm. Buradan browse eləyib upload eləyirəm. Digər sənəddə eyni qanada browse eləyib upload elədikdən sonra, attestatı da browse eləyib upload elədikdən sonra gördüyünüz kimi burada sadəcə olaraq IELTS TOEFL qalır ki, bu da required deyil, yəni məcburi deyil bunu yükləmək. Artıq bunları yüklədiyimizə görə, hər şeydə qaydasında olduğuna görə continue düyməsini sıxırıq. Gördüyünüz kimi bütün bölmələri artıq biz doldurmuşuq. Bizdən istəyir ki, ərizəni complete eləyək, yəni tamamlayaq və göndərək. Application is complete düyməsini sıxırıq. Burada bizdən tələb eləyir ki, şərtləri qəbul edirsiniz, yoxsa yox. I agree to the terms, I don't agree. Biz I agree to the terms, yəni qəbul edirik şərtləri. Və submit payment. Burada bizdən 40 manat ərizə haqqı tələb eləyir. Pay ödənişi indi də eləyə bilərik, sonra da eləyə bilərik. Əgər sonra eləmək istəsəniz pay later düyməsini sıxırsınız. Ödənişi indi eləmək istəsəniz də submit payment düyməsini sıxırsınız. Burada bizdən bank detallarımız gəlir. Əgər sizin bank hesabınız varsa və bank kartınız varsa, həmin kart vasitəsilə ödəniş edə bilərsiniz. Əgər mümkün deyilsə, o zaman bizim bank rekvizitlərimizi götürüb, geri qayıdaq, pay later eləyəcəyik, return to application menu eləyəcəyik və burada təkrar yenə də həmin ərizə formasına qayıdırıq. Burada bizə bir neçə seçim verir. Ödənişi biz onlayn da eləyə bilərik və yaxud da ki, hər hansı bir banka yaxınlaşıb eləyərik. Əgər banka yaxınlaşıb ödəniş eləmək istəyirsinizsə, o zaman burada bizim bank rekvizitlərimiz var. Bu rekvizitləri çap edib, gedib ödəniş eləyə bilərsiniz. Fərqi yoxdur, hər hansı bir bank ola bilər. Əgər ödənişi onlayn eləmək istəyirsinizsə, o zaman birinci linkə daxil olursunuz. Buradan application fee seçimini, xanasından seçim edirsiniz və başda respublika məlumatlarınızı daxil eləməyə submit edirsiniz. Bu qədər. Adam Universitetinin ərizə, direktorun ərizəsinin doldurulması ilə bağlı videomuz bu qədər. Sizə hər birinə uğurlar arzu edirəm. Əlavə suallarınız yararlanarsa, Adam Universitetinin kontakt əlaqə telefonu vasitəsilə bizimlə əlaqə yarada bilərsiniz. Sağ olun.